sen necə olsun sen dostun elə olacaq. Sen özün necə sən ətrafında deyil adamlar olacaq. Biraz zaman istəyir. Yaxşı oğlan ol qoy sənin yanında yaxşı oğlanlar olsun. Sənin yanında biz oğlanlardırsa bir ildi, iki ildi, beş ildi, on ildi sən özün də olan tayısan. Su axar çuxurun tapar. Su axar çuxurun tapar. Sən yaxşı oğlan ol. Biri var idi deyir de baxıram ətrafında hamısı xəstələrdir. Xəbəri yox, üstü özü də xəstədir.